Dostlar, sizlərə möhtəşəm bir məhsul göstərmək istəyirəm. Deməli, 5 milli qalınlığı var. Qulp hissəsi tavaların silikondur, o da davamlıdır. Alt hissəsi özündəndir. Azərbaycanda demək olar ki, 5 dənə, yəni özündən deyən firma varsa, ondan da biri budur. Yəni keyfiyyət baxımından idealdır. Deməli ölçüləri 20, 20, 24, 28 santim qazandır, 28 santim dolmalıqdır. 20-28 santimdə tavasıdır. Qətiyyən yandırıb yapışdıran deyil, həm iç hissəsi, həm çöl hissəsi qranitdir. Qazanların qulpu özündəndir. İstədiyiniz qaz peçinə, sobaya qoya bilərsiniz. Hətta şaplov da bişirə bilərsiniz. Qapaqları isə görünüşünə baxın, çox idealdır, şüşədir. Yəni bu hissələr silikondur, yerə düşəndə sınmayan materialdan. Sadəcə möhtəşəmdir, yəni Türkiyə istehsalıdır. İnsan sağlamlığına tam zərərsiz.